Ümummilli lider Heydər Əliyevin anadan olmasının 92-ci il dönümü münasibətilə Yeni Azərbaycan Partiyası Azərbaycan müasir dünyada mövzusunda konfrans keçirib. Azərtaç xəbər verir ki, baş nazirin müavini, Yeni Azərbaycan Partiyası sədrinin müavini icra katibi Əli Əhmədov konfransı açaraq Ulu Öndər Heydər Əliyevin Azərbaycan xalqı qarşısındakı əvəzsiz xidmətlərindən danışıb. Əli Əhmədov deyib ki, ümummilli lider Heydər Əliyevin doğum gününün Azərbaycanda hər il böyük sevinç hissi ilə qeyd olunması artıq xoş ənənəyə çevrilib. Bu xalqımızın Ulu Öndər Heydər Əliyevin xatirəsinə dərin məhəbbətinin və ehtiramının eyni zamanda Azərbaycan dövlətçiliyinə böyük hörmətinin ifadəsidir. Baş nazir müavini qeyd edib ki, Heydər Əliyev və Azərbaycan dövləti anlayışlarını bir-birindən ayırmaq mümkün deyil. Müasir müstəqil Azərbaycan dövləti Heydər Əliyevin yaratdığı şah əsərdir. Diqqətə çatdırılıb ki, bugünkü konfransın Azərbaycan müasir dünyada adlanması heç də təsadüfi deyil. Sonra məruzələr dinlənib. Milli Məclis sədrinin müavini, Yeni Azərbaycan Partiyası İdarə Heyətinin üzvü Bahar Muradova Azərbaycan beynəlxalq aləmdə sarsılmaz mövqe və nüfuz sahibidir mövzusunda məruzə ilə çıxış edərək bildirib ki, bugün müstəqil xarici siyasət kursuna malik Azərbaycan, müasir beynəlxalq münasibətlər sistemində etibarlı strateji tərəfdaş, güclü və nüfuzlu aktor kimi tanınır. Prezidentin ictimai siyasi məsələlər üzrə köməkçisi Əli Həsənov, Azərbaycan Respublikasının müasir dünyadakı vəziyyəti və geosiyasi mövqeləri mövzusunda məruzəsində ölkəmizin geosiyasi, geoiqtisadi, geostrateji əhəmiyyətini şərtləndirən amillər barədə danışıb. Əli Həsənov bildirib ki, Azərbaycan geosiyasi və geoiqtisadi baxımdan Avrasiyanın giriş qapısı şərq-qərb nəqliyyat kommunikasiya dəhlizləri mərkəzi dövləti hesab olunur. Vurğulanıb ki, Azərbaycan regionda yürütdüyü balanslı təhlükəsizlik siyasəti ilə həm Avroatlantik təhlükəsizlik strukturları, həm də regionun aparıcı dövlətləri ilə hərbi geostrateji tərəfdaşlıq xətti yürütməklə dünyanın və regionun təhlükəsizlik maraqlarında ciddi amilə çevrilib. Ulu öndər Azərbaycan multikulturalizminin siyasi banisidir mövzusunda məruzə ilə çıxış edən Azərbaycan Respublikasının millətlərarası multikulturalizm və dini məsələlər üzrə dövlət müşaviri Kamal Abdullayev bildirib ki, prezident İlham Əliyevin multikulturalizmə tolerantlığa verdiyi siyasi dəyərin dünya miqyasında real elmi, mədəni, sosial müstəviyə köçürülməsi işində Heydər Əliyev fondunun və onun prezidenti Mehriban Əliyevanın rolu danılmazdır. Heydər Əliyev fondu Azərbaycan multikultural ənənələrinin qorunub saxlanması təbliği ilə bağlı möhtəşəm layihələr həyata keçirir. Vurğulanıb ki, müasir dövrdə Azərbaycan özünün multikulturalizm siyasəti və bu istiqamətdə əldə etdiyi nailiyyətlərlə dünya dövlətlərinə, o cümlədən bu sahədə tarixən zəngin təcrübəsi ilə tanınan qərb ölkələrinə nümunədir. Sevinç İskəndərova, Cavid Bədəlov, Vüsal Vidadoğlu, Hümbət Məmmədov, Azərtaç.